Salitonun Naxçıvan şəhərindəki mağazasında hər kəsin gözlədiyi kampaniya başladı. Avqust ayının 15-dən sentyabr ayının 15-nədək Naxçıvan şəhəri Heydər Əliyev prospekti 1B ünvanında yerləşən Saliton Beko mərkəzində alacağınız Beko, Grundig, Blomberg və Riffel kimi dünya markalarının üzərində müxtəlif növ hədiyyə əldə edəcəksiniz. Kompüter, televizor, paltar yuan və almaq istədiyiniz digər məhsulu nəqd ödəniş etməklə 10% indirimlə və ilkin ödəniş etmədən 15 aya dək iş yerindən arayış təqdim etməklə və ya 20% ilkin ödəniş etməklə 18 aya dək faizsiz kreditlə 3 il müddətinə zəmanətlə əldə edə bilərsiniz. Yeniliklərimiz və təkliflərimiz hələ bitmədi. Əziz alıcılar, satış mərkəzindən almaq istədiyiniz məhsulları bir kartla da əldə etmək imkanınız var. İndi alın və ödəməyə bir aydan sonra başlayın. Bu fürsəti qaçırmayın. Ünvan: Naxçıvan şəhəri, Heydər Əliyev prospekti 1B. Telefon: 036 544 59 48. 036 544 72 71. Əlavə məlumatı saliton.az saytından öyrənə bilərsiniz. Thank you.